Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda daha bir müğənni dünyasını dəyişib. Milli Az haber verir ki, toy segmentində kifayət qədər məşhur olan Əbil Zeynallı yaşının çox olmamasına baxmayaraq qəfil vəfat edib. Qeyd edək ki, Əbilin qardaşı isə Qarabağ müharibəsində şəhid olub. Allah şəhidlərimizə rəhmət eləsin.